Axşamınız xeyir gözəl Azərbaycan. Mən Maqsud Mahmudov bu günləri çox vacib bir məqama toxunmaq istəyirəm. Buradan üzümü tuturam Azərbaycanın bugünkü gün prezidenti İlham Əliyevə. İlham Əliyev, bu yaxınlarda çıxdınız Azərbaycan telekanalizasiyalarından, dediniz ki, Azala bu boyda büdcədən pullar ayrılıb, bu boyda sərmayələr yatırılıb. Hanı gəlirlər? Hara istifadə olundu bu pullar? Bunu siz dediniz, bunu mən demədim. Bunu bütün 10 milyonluq Azərbaycan xalqı eşitdi. Ortaya sual çıxır. Bunu siz özünüz deyirsiniz. Və bilirsiniz ki, Cahangir Əsgərov yiyib dağıdıb Azərbaycanın Azalın pullarını. Büdcənin pulunu yiyib dağıdıb. Niyə görə tədbir görmüşsünüz? Niyə görə eləcə bir dəfə çıxdınız müşavirədə dediniz, əlvizi belə silkələdiniz? Bununla da üstündən keçdiniz. Niyə? Niyə görə Zakir Karalovlar, Ziya Məmmədovlar, niyə görə Elmar Məmmədiyarovlar, Ramiz Mehdiyevlər, Eldar Mahmudovlar, belə məmurlar, belə nazirlər o qədər var ki, sayıs hesabsız Azərbaycan pulunu, Azərbaycan büdcəsini öz şəxsi büdcələrinə talayıb dağıdıblar. Niyə tədbir görmürsünüz? Qorxunuz nədir? Nədən qorxursunuz? Deyin, indi bilək də, mən nə siyasətçiyəm, nə ekonomistəm. Mən prosto sizin çıxışınızı indi mənim rastıma gəldi, YouTube-da qulaq astım. Bunu da deyirsiniz və belə də buraxırsınız. Necə ola bilər ki, Əli Həsanov kimi şərəfsizlər 2 milyarddan çox bunun sərvəti var. Hansı maaşıyla onu alıb? Necə ola bilər ki, Cahangir Əsgərov, mən üzr istəyirəm sizin ex-qaynatoğuz. Necə ola bilər ki, onun arvadının adına Tiblisdə, Bodrumda 30 milyon dəyərində otelləri olur? Bu hansı pulla alınır? Əlbəttə ki, büdcənin pulundan. Əlbəttə ki, xalqın sərvətini, xalqın pulunu yiyib. Necə ola bilər? Adi bir adam, adi bir iş adamı bir dənə balaca bir manat yiyən kimi 10 il, 15 il heç qoymurlar Azərbaycandan bir balaca Bakıdan Xırdana geçsin. O da ki, korrupsiya adlı tutur qoyur içəri, bu boyda iş kəsir verirlər. Və bunları niyə bacarmırsınız? Niyə? Qorxun nədir? Kimdən qorxursan? Deməli, belə çıxır ki, bunlar büdcəni yiyib dağıdırlar və bunlar yeri gəlmək üçün üzrə bilər ki, siz də yiyib dağıdmışsınız da, faktiki. Yiyib dağıdmışsınız ki, siz də qorxursunuz tədbir görməyə. Əgər bunu qorxursunuzsa onları həbs eləməyə, niyə yenə onda mavi ekranda barmağınızı belə eləyirsiniz, özünü yığışdır? Onda məni kimi minlərlə adamlar var, heç cinayət eləməmişik, o dəqiqə torbamızı tikib 178-lə dələduzluqdan 179 dövlət əmlakını mənimsəməklə cinayət işi qaldırırsa, bunlara niyə qaldırmırsınız? Maraqlıdır da, doğrudan da çox maraqlıdır İlham Əliyev. Nə vaxta kimi belə hərci mərcli olacaq? Nə vaxta kimi bizim Respublikanın belə başında başçı öz sözünü deyə bilmir? Qorxursunuz. Nədən? Əgər qorxursunuzsa, durun qırağa, baş bilən gəlib otursun. Belə korrupsiyoner nazirləri, belə rüşvətxor deputatları, belə rüşvətxor icra başçılarını həbs eləsin. Qoy büdcənin pulundan necə azla sərmayə qoyulub, azaldan da gəlir götürüb bizim xalqı xərclənsin. Niyə görə bizim cəmaat barbar uşaq pulu üçün, niyə görə balinitsalarda onkoloji xəstələr yalandan adı var ki, pulsuzdur, amma gedib iki qatma pulunu verirlər. Niyə? Nə vaxta kimi belə olacaq? Nə vaxta kimi belə hərc-mərcli olacaq? Nə vaxta kimi belə korrupsiya olacaq? Bir bilək deyin, bilək də biz əyib yox bunu görməyəcək. Heç olmasa yaxın 10 illikdə bizim balalarımız bunu görəcək. Yəqin ki, yox. Yəqin ki, yox. Çünki nə görə siz qorxursunuz? Əgər siz Cahangir Əsgərov kimlərini elə bir dəfə deyib başını tumarlayıb yola salırsınızsa, eləcə də nə Eldar Mahmudovların, nə Əli Həsanovların, nə Ramiz Mehdiyevlərin, nə Karalovların, nə onların, nə onların, nə onların heç birinə qarşı heç bir şey cinayət işi qaldırıb onların nüfrəni alıb dövlətə, dövlətin büdcəsinə qatmayacaqsınız. Hansını dildirirsən, altından milyonlar çıxır. Hansı icra başçısını qaldırırsan, altından milyonlar çıxır. Hardan qazanıblar? Bunlar ən uzağa aldıqları 2000 manatla bunlar ediblər. Bu belə çıxır ki, qaynatandır, başını tumarladın, getdin. Deyirsən ki, Azərbaycan demokratik respublikadır, sizin
alemimizde demokratik respublikada, Azerbaycan demokratik respublika değil, Azerbaycan ikinci kariyer rejimi yaşayır. Azerbaycan'da sözünü diyenleri həbs edirlər. Azerbaycan'da kim düzünü deyirsə onu həbs edirlər. Nə qədər belə olacaq, nə qədər biz kölə kimi yaşayacaq? İlham Əliyev vaxt vədə gəlib çatıb, ya hörmətli postu ızdavat elə, ya da bir dəfə əli vur, yumruğu vur stola, bu korrupsiyoner nazirləri, bu korrupsiyoner pul hesabına oturan deputatları, bu pul hesabına oturan icra başçılarını hamısını rədd elə, rədd elə ilə eləyə bilmirsən, çünki hamısı ilə şəriksən. Onda çıxıb televiziyada, onda çıxıb Azərbaycan xalqını yalandan ayda bir kərə müşavirə yerib oradakı əsabələrin var, yalandan belə eləməklə, yalanlardan bezdik. Buna son qoyulmalıdır. Azərbaycan büdcəsindən Azərbaycan azalına və azal kimi şirkətlərə xərclənən puyun gəliri Azərbaycan xalqına xərclənməlidir. Cahangir Əsgərov kimlərinin, qaynatovun deyirəm, bağışda, onların şəxsi büdcəsinə xərclənməlidir. Sonda mən üzümü tuturam, mən son vaxtlar çıxış edəndən sonra baxıram bu kommentlərin altında bu trollar var, bəsliyə alta alandı vaxtı ikən hakimiyyətə tərəf danışırdım. Ta ki siz məni kimi vaxtı ikən hakimiyyətə danışıb və belə çıxıb açıq aydın sonra səhvini başa düşüb açıq aydın hakimiyyətin korrupsiyoner rejimin üç yüzünə bu sözləri deyəkdir. Həmin o komment yazanlar, sonda mənim sözüm budur. Siz elə danışırsınız ki, siz hamınız təmizsiniz. Kaş məni kimi onlarla sözü deyən oğlanların möhkəm ürəyinin, əsl canavar ürəyinin 1% sizdə olaydı. Əzizlər, sağ olun. Mən əgər yenə artıq əsli nəsə ağzımdan ifadə işlətdimsə, sizlərdən üzr istəyirəm. Bir daha gözünüz xeyirə qalsın.